Məhv edilən erməni əsker ikinci pul zərbəsindən qaça bilməyib. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. 2 ayın müddətli hərbi qulluqçusu olan Pavel Manukyan 44 günlük müharibənin 13-cü günü Cəbrayılda Azərbaycan ordusunun pua zərbəsi nəticəsində məhv edilib. Məhv edilmiş erməni hərbi qulluqçu aldığı qəlpə yarasından sonra hospitala aparılmayıb. Yoldaşlarının bildirdiyinə görə hospitala aparılsaydı sağ qala bilərdi. Qeyd olunur ki, Pavel ilk pua zərbəsi nəticəsində yanaq nahiyəsindən yaralanıb, ancaq bu yara ağır olmayıb. Birinci zərbədən qısa müddət sonra ikinci pua zərbəsi olub, nəticədə Pavel yerindəcə ölüb. Naxçıvan istiqamətində atəş açıldı, ordumuz cavab verdi. Bugün saat 17:10-dan 17:40-adək Ermənistan silahlı qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyən yaşayış məntəqəsində yerləşən mövqelərindən Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə müxtəlif çaplı silahlardan atəşə tutub. Bu barədə AXAR Az Müdafiə Nazirliyinə istinadən xəbər verir. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Qalibi, ermənilər qoşunlarını Qarabağa göndərir, sülh məramlılar susur. Etibarlı mənbələrdən daxil olan məlumatlara əsasən, son günlərdə Ermənistan silahlı qüvvələrinin aktiv şəkildə Qarabağdakı Rusiya sülh məramlılarının məsuliyyəti zonasına yerləşdirilməsi həyata keçirilir. Ətraflı Orbit bu barədə Caliber layihəsinin YouTube səhifəsində yayımlanan növbəti sujetdə bildirilir. Məlumata əsasən Ermənistan 12 KAMAZ, 3 Ural və digər yük maşınları ilə şəxsi heyəti qeyd olunan ərazilərə daşıyır. Bununla yanaşı mülki geyimli hərbçilərin minik avtomobillərində Qarabağa yerləşdirilməsi də həyata keçirilir deyə video materialda qeyd olunur. İrəvanın sərhədlərimizi atəşə tutmasına nədən son qoyulmur sabiq nazirdən açıqlama. Ermənistan atəşkəsi mütəmadi olaraq ona görə pozulur ki, Azərbaycanla sərhəddə kənar xarici qüvvələrin yerləşdirilməsinə nail olsun. Konkret AZ xəbər verir ki, bunu sabiq Xarici İşlər Naziri Tofiq Zülfüqarov İrəvanın atəşkəsi pozması hallarının artıq mütəmadi xarakter alması fonunda bu təxribatlara nədən son qoyulmamasına aydınlıq gətirərkən deyib, ətraflı tıx düşmən ölkə özgə torpaqlara göz dikmək siyasətini davam etdirməsi fonunda növbəti sarsıdıcı zərbəni alacağından ehtiyat edir. Məhz onun qarşısını almaq üçün də İrəvan Azərbaycanla sərhəddə hansısa xarici qüvvələrin yerləşərək onlara təminat vermələrində maraqlıdır. Ona görə də atəşkəsi pozmaq kimi təxribatları intensiv olaraq davam etdirirlər. Həm söhbətimiz bildirdi ki, bu cür əməllərlə ermənilər bölgədə gərginliyin olmasını istədiklərini ortaya qoyurlar. Gərginlik fonunda düşmən ölkə çalışır ki, əlavə təhlükəsizliyin təmini üçün Ermənistanla Azərbaycan arasındakı mövqelərdə hansısa xarici qüvvələr yerləşsin. Düşmən ölkənin vəziyyəti ağırdır. Bir tərəfdən sərhədlərin təsdiq olunmasını istəmir. Hesab edirlər ki, iki ölkə arasında qarşılıqlı olaraq sərhədlərin tanınması Qarabağın onlar üçün itirilməsi demək olacaq. Ermənistan Miatsum layihəsini, yəni başqa əraziləri iddialar irəli sürüb onları özlərinə birləşdirmək layihəsini davam etdirmək istəyir. Düşmən ölkə məhz bu istiqamətdə təbliğatı davam etdirmək niyyətindədir. Ancaq artıq onların bu layihəsi mümkün olmayacaq. Sas İrəvanda olarkən Lavrov Bakıya niyə zəng etdi? Bugün Lavrovla Bayramov arasında telefon danışığı oldu. Əliyevin Moskva səfərindən sonra sərhədlərin delimitasiyası, üç tərəfli razılaşmaların icrası, xüsusilə kommunikasiyanın bərpası proseslərinin iki ölkə arasında müzakirə mövzusu olması normaldır. Lakin Moskvadan Bakıya edilən zəngin zamanı diqqət çəkir Rusiya sərhədçiləri Qazaxın Əskipara kəndində yerləşib. Bu istiqamətdə Moskva üçün prioritet olan kommunikasiyanın açılması və sərhədin delimitasiyasının həyata keçirilməsinə hesablanıb. Nazirlər prosesinin icrasını müzakirə edirkinin baş katibi Stanislav Zasirevanda sərhəd məsələsinin həllində təşkilatın mexanizmlərindən istifadəni müzakirə edir. Sərhəd məsələsində neytral qalacaqlarını açıqlayan Qtinin baş katibi Zasın İrəvana səfərinin üç mümkün səbəbi görünür. Az seçkilərdən sonra Ermənistanın Qtin qarşısında öhdəliklərini xatırlatmaq, 2018-ci ildən başlayan anlaşılmazlıqları aradan qaldırmaq münasibətləri normallaşdırmaqdır. Ermənistana sərhəd məsələsində alternativlərə ehtiyac olmadığını izah etmək. Paşinyan sərhədin delimitasiyasına Qtinin monitoring qrupunun cəlb edilməsini təklif etmişdi. Əks təqdirdə ATƏT-in Minsk qrupu ölkələrinin qüvvələrinin bölgəyə gətirilməsindən danışmışdı. SAS bu səfərlə üzv ölkə Ermənistana təşkilatın qiyabi dəstəyini nümayiş etdirir. Cistisna deyil ki, sərhəddə Qtint monitoring qrupunun yerləşdirilməsi məsələsi Rusiyanın gündəminə əlavə variant olaraq daxil edilib. Sas İrəvanda müzakirə apararkən Lavrovun Bakıya zəng etməsi bu ehtimalı önə çıxarır. Moskva sərhəd məsələsinə Qarabağdan sonra bölgədə uzun müddətli qalmaq perspektivi olaraq baxır. Prosesdə Qtintin iştirakı təşkilatın zəifləyən nüfuzunu artıra gələcəkdə Ruslar tərəfindən Azərbaycanın müşahidəçi statusda təmsilçiliyinin gündəmə gətirilməsi imkanlarını genişləndirə bilər.
Kim sədrinin İrəvana səfərinin pərdəarxası Azərbaycan əleyhinə gizli sənəd imzalanır. Kollektiv Təhlükəsizlik Müqabiləsi Təşkilatının baş katibi Stanislav Zasın Ermənistana səfər etməsi və bu çərçivədə bir sıra görüşlər keçirməsi siyasi ekspertlər tərəfindən bir mənalı qarşılanmır. Rusiyanın Azərbaycanı Qıntıya cəlb etmək istədiyini nəzərə alsaq, Zasın Ermənistana səfərini təsadüfi saymaq doğru olmaz. Bu səfər çərçivəsində Qıntı sədrinin keçirəcəyi bir sıra görüşlərdə Azərbaycan əleyhinə gizli sənədlərin imzalanması da istisna olunmur. Həmçinin sərhəddə təxribatların artacağı da gözlənləndir. Kollektiv Təhlükəsizlik Müqabiləsi Təşkilatının baş katibi Stanislav Zasın Ermənistana səfəri nə ilə əlaqədardır? Mövzunu konkret azı şərh edən beynəlxalq münasibətlər üzrə Şəhçi Əziz Əlibəyli hesab edir ki, Zasın İrəvana səfəri Ermənistan və Rusiya arasındakı münasibətlərin yenidən müəyyən edilməsi ilə bağlıdır. Çünki yeni bir dizayn meydana çıxıb və bölgədə baş verənlər Ermənistanın nöqteyi nəzərindən arzu olunan deyil. Ona görə ki, Paşinyan hakimiyyəti Rusiya və Qıntıdan istədiyi dəstəyi ala bilmir. Vaxtaşır olaraq həm köhnə, həm də yeni sərhəd xəttində, o cümlədən Qarabağda kifayət qədər ciddi təxribatlara əl atır. Bu təxribatlar zamanı Azərbaycan tərəfinin hətta şəhid verdiyi də məlumdur. Bütün bunların hamısı atəşkəs rejiminin pozulması, 10 noyabr razılaşmasının bəndlərinin də yerinə yetirilməməsi ilə bağlı məsələni gündəmə gətirir. Ermənistanda da artıq ciddi şəkildə Qıntı ilə münasibətlər meydana çıxmaqdadır. Çünki Sorosdan maliyyələşən Paşinyan hakimiyyəti çalışır ki, bütövlükdə Ermənistan əhalisini Rusiyanın əleyhinə döndərsin və Qarabağdakı sərhəd münaqişəsində və oradakı söz sahibi Rusiyanın faktiki olaraq İrəvanı müdafiə etmədiyini göstərsin. Azərbaycanın Qıntıya cəlb edilməsi istiqamətində Rusiya tərəfindən ciddi iş aparılması fonunda Zasın Ermənistana səfəri sərhəddə təxribatları artıra bilərmi? Əslində təxribatların artan tendensiya üzrə getdiyini şahid oluruq. Amma bu təkcə Azərbaycana yönəlik deyil, birbaşa Qıntının hazırda Azərbaycan və Ermənistan arasındakı proseslərə müdaxilə etməməsinə bağlı bir məsələdir. Çünki Qıntı tərəf olmadığını bəyan edib və Azərbaycanın faktiki sərhəddə demarkasiya prosesini həyata keçirməsi ilə bağlı hüquqlarını tanıyıb. O cümlədən yaxın günlərdə Pakistanın və Azərbaycanın Qıntı müşahidəçi üzv qismində qəbul edilməsi ilə bağlı danışıqların aparılmasına münasibət açıqlanıb. Bütün bunların hamısı Ermənistanda çox ciddi şəkildə müşahidə edilir və narahatlıq yaradır. Yəqin ki, Rusiya tərəfinin o cümlədən Qıntı rəhbərliyinin bölgəyə səfərinin arxasında dayanan amillərdən biri də budur ki, Ermənistan tərəfini neytrallaşdırsınlar. Əziz Əlibəyli, üç cəbhə açmaqla düşməni məhv etmək olar müsahibə səfər çərçivəsində Azərbaycan əleyhinə hansısa gizli sənədlərin imzalanması mümkündürmə hesab etmirəm ki, Qıntı rəhbərliyi Ermənistanla müqaviləyə gedib Azərbaycan əleyhinə hansısa razılaşma imzalasın. Çünki Azərbaycan Rusiyanın faktiki olaraq maraqlarını təmin edib. Qarabağdakı toqquşmalar və 10 noyabr razılaşmasında göstərilən Rusiya sülh məramlılarının bölgəyə daxil edilməsi və Azərbaycan ərazisində müvəqqəti şəkildə yerləşdirilməsi fonunda bunun şahidi oldu. Tərəf seçmə məqamı gəldikdə Azərbaycan və bölgəsəl müttəfiqləri yeni bir dizayn inşa etməkdədirlər. Bu isə o deməkdir ki, Azərbaycan öz seçimini edib.